Xəzər rayonu Binə qəsəbəsi Doluçuluq Salxozu adlanan ərazidəyik. Burada yollar bərbat vəziyyətdədir və kanalizasiya sistemi yoxdur. Bu səbəbdən də xüsusən yağmurlu havalarda və qış aylarında yollardan keçmək mümkün deyil. Problemləri barədə ASTV xəbərə danışan vətəndaşlar deyirlər ki, ərazidən heç bir kanalizasiya xətti keçmir, yağış yağan kimi çirkab suların axıdılması problemə çevrilir. Evlərin həyətləri, zirzəmləri suyla dolur, evlər yararsız hala düşür, yol barədə isə danışmağa belə dəyməz. Yağışdan sonra yollar gölməçələrə dönür və uzun müddət belə qalır. Sakinlər içməli susardan da korluq çəkir. Əraziyə su xətti çəkilmədiyindən sakinlər su maşınlarının ümidinə qalır ki, bu da xərclərin çoxalmasına, bəzən günlərlə susuz qalmalarına gətirib çıxarır. Nə suyumuz var, nə yolumuz var, pis vəziyyət çəkirik, suyu satın alıq. Pis gündədir, biraz yağış yağdı, vapşı bura girməlidir. Maşınlar dağılır da, təkər dağılır, motor dağılır, peredok, pitop, məhv gündə qalır. Baxın, görün, biz nə vəziyyətdə yaşayırıq, suyun içində. Yolumuz bərbat haldadır, kanalizasiyamız yoxdur. Suyumuz yoxdur. Şu an məktəbə necə gedib gəlir? Paypiyada gedirlər misal üçün. Bu gölməçələr ki, gölməçələr yarın burada keçə bilmirlər. Çox əziyyət çəkirlər. Şəxsən misal üçün bu payız qış aylarında çox əziyyət çəkirlər. Suyumuz yoxdur, kanalizasiya yoxdur. Adam var, ayda 50 manat, 40 manat verir suya. Uşaqlar gedə bilmir məktəbə. Çətinlikdir, bağçaya aparmalılar, apara bilmirlər. Hər yağış yağanda demək evdən qırağa çıxmaq olmur. Cəmaat anca gərək böyük maşınlar çağıra ki, vətəndaş məktəbə geçsin, işinə geçsin. Sudan keçmək olmur. Məsələ ilə bağlı sorğumuza cavab olaraq Xəzər rayon icra hakimiyyətindən qeyd edilən mövcud problemlərlə bağlı müvafiq qurumlara müraciət olunduğu bildirildi. İçməli su və kanalizasiya problemləri ilə əlaqədar Azərsu Açıq Səhmdar Cəmiyyətinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Anar Cəbrayıllı ilə əlaqə saxladıq. Hal-hazırda Binə qəsəbəsinin təxminən 1/3 mərkəzləşmiş qaydada içməli su ilə təmin olunub, kanalizasiya infrastrukturu isə ümumiyyətlə qəsəbədə mövcud deyil. Amma Abşeron yarımadası üzrə baş planda nəzərə tutulub ki, mərhələlərlə su və kanalizasiya infrastrukturu qurulsun. Binə qəsəbəsi də ən inkişaf eləmiş, ən çox məskunlaşma olan qəsəbələrdən biridir. Xüsusən də yeni massivlər, deməli, binə atçılıqdır, binə sütçülükdür, binə savxozdur və siz dediyiniz ərazilərdir. Və bu ərazilərdə dövlət investisiyaların mərhələlərlə şəbəkənin birinci mərhələdə su, növbəti mərhələdə kanalizasiya şəbəkəsinin yaradılması nəzərdə tutulur. Yolla bağlı suallara isə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Anar Nəcəflə aydınlıq gətirdi. Söz gedən ərazidə yollar nə zaman təmir olmasına bağlı agentliyimizdə hər hansı bir məlumat yoxdur, çünki həmin ərazilər agentliyimizin balansında deyil. Amma ümumilikdə investisiya proqramlarına uyğun olaraq bu cür yolların təmiri nəzərdə tutulur və mərhələli şəkildə bu işlər həyata keçirilir. Biz məsələni işıqlandırmaqla sakinlərin problemlərinin həllinə kömək etməyə çalışdıq. Günü-gündən inkişaf edən və böyüyən Bakımızın cəmi bir neçə kilometrliyində insanların üzləşdikləri belə çətinliklərin tezliklə öz həllini tapacağı ümidi ilə Orxan Qasımlı, Zaur Dadaşov, Əfsanə Mehdiyeva, ASTV Xəbər.